Artıq 2 ildir ki, gündəlik həyatımızın ayrılmaz bir parçasına çevrilib tibbi maska. Düzdür, müəyyən yumuşaldılmalarla açıq havada tibbi maskadan istifadə tələbi ləğv edildi, amma qapalı məkanlarda, ictimai yaşa obyektlərində, iri ticaret mərkəzlərində, ictimai nəqliyyatda bu qaydalar hələ də qalır. Nəzərə alsaq ki, artıq yaz fəslidir və havalar da hər gün daha da isinir. Mövcud vəziyyətdə də bu tələbə əməl etmək bir qədər çətinləşir. Səhiyyə Nazirliyinin mütəxəssis eksperti Təyyar Eyvazov deyir ki, Heyvətlənmənin sürətlə getdiyi şəraitdə maska tələbi ləğv edilə bilər. Bugün Azərbaycanda biz görürük ki, əhalinin təxminən 48% iki doza alıb, yəni 4-5 milyona yaxın insan və eyni zamanda onlardan da 3 milyonu üçüncü dozanı almışdır. Və eyni zamanda müəyyən insanlar var ki, hansı ki onlar xəstələniblər, təbii ki immunitetə malikdirlər, amma onlar vaxtında qeydiyyat düşmədiklərinə görə statistikada əks olunmur. Və bunları nəzərə alsaq, demək olar ki, vaksinasiya prosesi bizə ümid verir ki, yəni belə də ki, bu yumşalmalara gedək. Millət vəkili Müşfiq Məmmədli isə deyir ki, maska ilə bağlı tələbin ləğvi həm də əhalidən gələn sosial sifarişdir. Ona görə də bu istiqamətdə müəyyən addımların atılması zərurəti yaranıb. Biz həm ehtimoloji vəziyyətə qiymət versək, həm də ümumi dediyimiz situasiyaya diqqət yetirsək, təbii ki, Azərbaycanda artıq müəyyən yumşaldılmalara gedilməsinin zərurəti vardır. Bu addımlardan da biri qapalı məkanlarda maska istifadəsinin nisbətən yüngülləşdirilməsidir və əhalimizdən gələn də sosial sifarişi nəzərə alsaq və vaksinasiyanın sürətli gedişini də diqqətə alsaq, mən öz şəxsi fikrimi bildirirəm ki, bu istiqamətdə addımların atılması həm də insanlarımızın həyatının yüngülləşdirilməsində mühüm rol oynayardı. Qeyd edək ki, karantin qaydalarına uyğun olaraq qapalı məkanlarda maskadan istifadə tələbi ilə yanaşı quru sərhədlər də hələ də qapalıdır. Ümumilikdə isə Nazirlər Kabinetinin qərarına əsasən xüsusi karantin rejiminin müddəti 2022-ci il may ayının 1-i saat 06:00-ədək uzadılıb. Bilurə Mikayıl Rıza, Fəttahov, Tili Səhər.